küçədə, hətta evdə də əlində benzin butulkası ilə gəzir. Qəbələnin Kötüklü kəndində yaşayan 11 yaşlı Elnur Kərimovun qeyri-adi hərəkəti görənləri heyrətləndirir. O, 4 ildir ki, benzin yeyir. Elnurun bu hərəkəti ailə üzvlərini narahat etsə də, onu bu vərdişdən əl çəkdirə bilmirlər. Hətta çox nadir hallarda yemək yiyən balaca bütün gününü benzin eyləməklə keçirir. 4 ildir benzin eyləyir. Bə. Hər gün yoxsa gündə bir neçə dəfə? Hər gün. Hər dəqiqə əlində. Bə, olanda, olmayanda zorunu tapıram, azad eləyirəm. Benzindən əl çəkmək istəyirəm, çəkəm bə. Elnurun bu vərdişi onu məktəbdən belə uzaqlaşdırıb. Müəllimləri və həmyaşıdların ona tutduqları irada görə Elnur məktəbə atmaq məcburiyyətində qalıb. Onun böyük qardaşı da əvvəllər benzin iyləməyə alüdə olsa da, sonradan bu vərdişdən yaxa qurtara bilib. Elnurun aldığı müalicələr isə hələ ki bir fayda verməyib. Aparmışam Qəbələ rayonunda həkimə. Deyir, nəsə dəmir çatmır, vitamin çatmır. Dərman yazdırdılar. Almışam, ilətmişəm, amma xeyri yoxdur dərmanlar. Yenə də məsəl tutulsa belə əlində olub, baxışma kimi. 72 müalicə elərdir, elə də yox, olmuyor. Xoşma yarışı, əlçəkəmədən benzindən iyiləm. Ailə üzvləri Elnuru bütün gün nəzarətdə saxlayır. Onu benzindən uzaq tutmağa çalışsalar da, o hardansa iyiləmək üçün benzin əldə edir.